Deməli, xalq artisti İlham Əquliyevanın keçmiş köməkçisi Mehriban Hüseynova media vasitəsilə ölkə rəhbərliyinə, eyni zamanda hüquq mühafizə orqanlarına müraciət ünvanlamışdı. Müraciətdə Hüseynova dəfələrlə xalq artisti tərəfindən təzyiqlərə məruz qaldığını və günahsız olduğunu qeyd edib. Hüquq müdafiəçisi millət vəkili Çingiz Gənzadə də artıq məsələ ilə bağlı baş prokurorluğa müraciət ünvanlayıb. Daha ətraflı elə Çingiz müəllimin özü telefon bağlantısında bizə xəbər verəcək. Bu yaxınlarda İlhamə Quliyeva ilə bağlı qalmaqaldan irəli gələrək həbs olunmuş Mehriban Hüseynovanın ölkə rəhbərliyinə, hüquq mühafizə orqanlarına, ölkənin tanınmış insanlarına mətbuata bir müraciət oldu. O müraciətdə göstərirdi ki, əvvəllər bununla bağlı İlhamə Quliyeva oğlu, onun dostu buna qarşı müəyyən addımlar atılıb, onun şərəf ləyaqəti alçaldılır, hədə qorxu gəlinib, onun nə bilim ayağına bıçaq vurulub, bununla bağlı ekspert rəyləri var və s. insanlardan kömək istəyir. Mən də hüquq müdafiəçisi olaraq cənab baş prokurora, hörmətli Zakir müəllimə ayın 4-də rəsmi müraciət etmişəm və müraciətdə də məsələni belə qoymuşam ki, Mehriban Hüseynovanın məhbəsdən cəmiyyətə, ictimaiyyətə etdiyi o çağırış, o müraciət araşdırılsın, ona hüquqi qiymət verilsin və eyni zamanda bir qadının, bir şəhid bacısının hazırda həbsdə qalmasının nə qədər qanuni olub-olmaması məsələsi müzakirə olunsun və sonda da təbii xahiş edirəm ki, onun barəsində seçilmiş həbs qətimkan tədbiri dəyişdirilsin. Onun əməlində cinayət tərkibi olduğu sübut olunsa, onda təbii ki, hər kəs qanun qarşısında zavatkeş o məsuliyyətini alacaq və daşıyacaq.